Çinin şimal-qərbindəki Sincan Uyğur Muxtar rayonunda baş verən zəlzələ nəticəsində 3 nəfər ölüb, 5 nəfər yaralanıb. RTV xəbər verir ki, bu barədə Çin Mərkəzi Televiziyası məlumat yayıb. Bildirilib ki, təbii fəlakətin baş verdiyi ərazidən 12 mindən çox insan təxliyə edilib. Yeraltı təkanlar nəticəsində 50-yə yaxın ev dağılıb, daha 78 binaya ziyan dəyib. Xatırladaq ki, Çinin Sincan Uyğur Muxtar rayonunun Aksu rayonunda 7.1 magnitudalı zəlzələ olub. Zəlzələnin ocağı 22 kilometr dərinlikdə yerləşib. Bunun ardınca bölgədə 5.3 magnitudalı aftershocklar baş verib.